Salam, əziz uşaqlar. Bugün sizinlə Azərbaycan dili dərsindən elimizə Bahar gəlir adlı mətnini öyrənəcəyik. Azərbaycan dili kitablarınızda səhifə 49-u açın. Əziz balalar, siz havaların yavaş-yavaş istiləşdiyini görürsünüz. Bu, elimizə, obamıza baharın gəlişindən xəbər verir. Əziz uşaqlar, yazın gəlişi ilə təbiət dəyişir. Hər tərəf yaşıllaşır. Güllər, çiçəklər açır. Hamı bu bayramı qeyd eləyir. Bu bayram Novruz adlanır. Əziz balalar, Novruz yeni gün deməkdir. Uşaqlar, bayramdan əvvəl çərşənbələrimiz olur. Bizim 4 çərşənbəmiz var. Birinci, su çərşənbəsi. Su çərşənbəsi. İkinci, od çərşənbəsi. Od çərşənbəsi. Üçüncü, yel çərşənbəsi. Yel çərşənbəsi. Dördüncü, torpaq çərşənbəsi. Torpaq çərşənbəsi. Əziz uşaqlar, eşitməsində çətinliyi olan uşaqlarımız çərşənbələr haqqında video çarx hazırlayıblar. Gəlin, həmin video çarxa baxaq. Su çərşənbəsi. Su çərşənbəsi Novruz bayramının ilk çərşənbəsidir. Xalq arasında əvvəl çərşənbə, gözəl çərşənbə, sular Novruzu da deyirlər. Su çərşənbəsi ilə bayrama hazırlıqlar başlayır. Bugün insanlar səhər tezdən su başına gedirlər. Əl üzlərini yuyub suyun üstündən tullanırlar. Od çərşənbəsi. Babalarımız deyirdilər ki, od çərşənbəsi insanları Azərbaycandan qoruyur. Bu çərşənbədə insanlar tonqal qalayırlar. Tonqalın üstündən tullanıb deyirlər. Bütün xəstəliklərin bu od üstündə qalsın. Yel çərşənbəsi. Bu çərşənbəyə həm də hava çərşənbəsi deyirlər. Hava tez-tez dəyişir. Gəh isti olur, gəh yağış yağır, gəh da külək əsir. Torpaq çərşənbəsi. Su və odun köməyi ilə torpaq cana gəlir. Torpaq çərşənbəsi baharın gəlişindən xəbər verir. Bu çərşənbəyə həm də axır çərşənbə də deyirlər. Uşaqlar, indi çərşənbələrlə bağlı suallara cavab verək. Birinci sualımız. Su çərşənbəsində insanlar nə edirlər? Əziz balalar, biz bilirik ki, su çərşənbəsi ilk çərşənbədir. Buna baharın xəbərçisi də deyirlər. Əziz balalar, su ilə bağlı insanlar
müxtəlif oyunlar keçirdirlər və suyun üzərindən hoppanaraq xəstəliklərimizi su aparsın deyirlər. İkinci sualımız ot çərşənbəsi ilə bağlıdır. Ot çərşənbəsini insanlar necə keçirdirlər? Düzdür, uşaqlar tonqal qalamağı sevirlər. Tonqalın üzərindən hoppanaraq xəstəliklərimiz odda yansın deyirlər. Üçüncü sualımız isə düzdür, yel çərşənbəsi ilə bağlıdır. Yel çərşənbəsini insanlar necə adlandırırlar? Düzdür, yel çərşənbəsinə insanlar hava çərşənbəsi də deyirlər. Çünki bir gündə hava tez-tez dəyişir və bütün xəstəlikləri üfürüb aparır. Əziz balalar, dördüncü sualımız torpaq çərşənbəsi ilə bağlıdır. Torpaq çərşənbəsini necə qeyd edirlər? Düzdür, torpaq çərşənbəsində insanlar bağlarda ağac əkirlər, süfrələri bəziyirlər, səmənilər göyərdirlər və müxtəlif, maraqlı oyunlar oynayırlar. Əziz uşaqlar, indi ekranda yeni sözlərimizə baxaq. Bayram, Novruz bayramı, səməni, bayramda səməni göyərdirlər. Torpaq, torpaq. Bizim dördüncü çərşənbəmiz torpaq çərşənbəsidir. Bahar fəsli, yaz fəsli. Əziz uşaqlar, indi ev tapşırığı olaraq sizlərə elimizə bahar gəlir adlı mətnini oxumaq və yeni sözlərimizi öyrənmək olacaq. Hələlik, sağ olun, uşaqlar! Salam, əziz uşaqlar! Necəsiz? Ümid edirəm ki, bugün daha da yaxşısınız. Əziz uşaqlar, bugün sizinlə riyaziyyatdan cəmin ədədə vurulması və cəmin ədədə bölünməsini öyrənəcəyik. Riyaziyyat kitablarınızda səhifə 77-ni açın. Əziz balalar, cəmin ədədə vurulması. Cəmi ədədə vurarkən toplananların hər birini həmin ədədə vurmaq, alınan nəticəni isə toplamaq lazımdır. Əziz uşaqlar, indi ekrana baxırıq. Ekranda 4 boş qab görürük. 1, 2, 3, 4 boş qab var. Hər boş qabda 3 alma, 2 armud var. Bu misalı 2 üsulla yaza bilərik. Birinci üsul, boş qabda olan almaları və armudları toplayırıq və boş qabların sayına vurmalıyıq. Misala baxaq, 3 alma, üstə gəl 2 armud toplayırıq, boş qabların sayına 4-ə vurmaq lazımdır. İkinci üsulda isə almanın və armudun saylarını tək-tək boş qabların saylarına vurmaq lazımdır. Yəni, 3 almanı vururuq 4 boş qabların sayına
2 armudu vururuq 4 boş qabların sayına. 3 vur 4 və 2 armudların sayı vururuq 4 boş qabların sayına. Ümumi meyvələrin sayı isə 20 olar. İndi isə özünüz başqa bir məsələ üzərində misalları yazaq. Əziz uşaqlar, biz burada 6 güldan görürük və hər bir güldanda 5 qırmızı gül, 2 sarı gül var. Birinci üsuldan istifadə edirik. Yəni, 5 qırmızı gül üstəgə 2 sarı gül. Güllərin saylarını vururuq güldanların saylarına. Biz bilirik ki, 5 üstəgəl 2 bərabərdir 7 edər. 7-ni vurmaq lazımdır 6-ya. 7-ni 6 güldanların sayına vurmaq lazımdır. 7 vur 6 bərabərdir 42. İkinci üsulda isə güllərin sayını tək-tək güldanların sayına vurmaq lazımdır. Yəni, 5 qırmızı gülün sayını 6 güldanların sayına vurmaq lazımdır. Üstəgəl, 2 sarı gülün sayını yenə də güldanların sayına vurmalıyıq. Beş vur altı bərabərdir 30. Üstəgəl, 2 vur 6 bərabərdir 12. İndi isə vurulan ədədləri toplamaq lazımdır. 42 oldu. Uşaqlar, buradan nəticəyə gəlirik ki, 5 qırmızı gülü üstəgəl 2 sarı gülü toplayaraq güldanların sayına vurmaq lazımdır. Deməli, bizim cəmi 42 gülümüz var. Uşaqlar, ekranda başqa bir şəkil görürük və bu şəkildə 3 uşaq var. Hər bir uşağın əlində 3 sarı şar və 2 yaşıl şar var. Deməli, misalımız belə olacaq. 3 sarı şar, üstəgəl 2 yaşıl şar. Toplananları toplayıb, uşaqların sayına vurmaq lazımdır. 3 uşaq olduğu üçün 3-ə vurmalıyıq. Burada hər bir toplananı uşaqların sayına vurub, alınan nəticəni toplamalıyıq. Deməli,
Deməli, əziz balalar, uşaqlarda cəmi 15 şar var. Əziz uşaqlar, indi ekranda misallar görürük və cəmin ədədə vurulmasını müxtəlif misallar üzərində yazaq. Burada 4-ü 1-ə vurmaq lazımdır. Üstəgəl 4-ü 9-a vurmaq lazımdır. Başqa bir misalda 6-nı toplananlara tək-tək vurmaq lazım olduğunu bilirik. Burada isə misalımızın cavabı 60 olacaq. Uşaqlar, indi bu misalları isə başqa bir üsulla həll edək. Burada toplananları toplayıb, sonra isə ədədə vurmalıyıq. Yəni, 11 vur 5 bərabərdir 55. Bu misalı da eyni üsulla həll edək. (5+4=9). 9-u 3-ə vurmalıyıq. Bərabərdir 27 olduğunu bilirik. Uşaqlar, burada isə misalların cavablarının bir-birindən böyük, kiçik və ya bərabər olduğunu tapaq. Birinci və ikinci toplananları toplayırıq və ədədə vururuq. Burada 6-nı 2-yə vururuq. 12, burada isə 2+4=6-nı isə 3-ə vurmaq lazımdır. 12-nin 18-dən kiçik olduğunu bilirik. Uşaqlar, eyni ilə də bu misal əvvəlki misalımızla eyni olacaq. 7+2=9, 9-u 3-ə vurduqda isə 27 olduğunu bilirik. 4+5=9, 9-un 3-ə vurduqda 27 olduğunu bilirik. Burada isə 27=27. Düz dağıllı balalar. Uşaqlar, indi cəmin ədədə bölünməsinə baxaq. Burada cəmi ədədə bölərkən əvvəlcə birinci və ikinci toplananları toplayıb, sonra isə həmin ədədə bölmək lazımdır. İndi isə gəlin ekranda misallara baxaq. 14+7=21. 21 isə 7-yə bölmək lazımdır. Cavabın 3 olduğunu bilirik. Burada isə 40+8. 48 olduğunu bilirik. 48-i 6-ya bölmək lazımdır. Bərabərdir 8 olduğunu bilirik.
9 üstəgəl 5 bərabərdir neçə? 14. Düzdür, əziz balalar. Bəs 14-ü 7-yə böldükdə 2 olur. Düzdür. Əziz uşaqlar, qalan misalları özünüz ev tapşırığı olaraq yazacaqsınız. Uşaqlar, indi isə cümlələri oxuyaq və uyğun misallar yazaq. 6 və 8 ədədlərinin cəmini 7-yə bölmək lazımdır. Burada 6 üstəgəl 8 bərabərdir 14, böl 7, cavabımızın 2 olduğunu bilirik. Başqa bir cümləyə baxaq. 27 üstəgəl 3. Ədədlərinin cəmi deyiriksə, toplamalı və 6-ya bölünməli olduğunu bilirik. 27 üstəgəl 3 bərabərdir 30, böl 6 bərabərdir 5. Burada isə 15 üstəgəl 5. Ədədlərinin cəmi dedikdə toplamalı və cəmi 4-ə bölməli olduğunu deyir. 15 üstəgəl 5 bərabərdir 20. 20-ni 4-ə böldükdə 5. Cavab 5 edir. Düzdür. Uşaqlar, ekranda şəkillər görürsünüz. Ev tapşırığı olaraq şəkillərə uyğun misallar yazmaq lazımdır. Hələlik, sağ olun.